izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Benim evim vardı, benim özüm ya vardı. Ana, ben şahit oldum, yerim güzeldi. Alışla beni, canım sevgilim, bağışla beni. Seni tek koydum, vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Mənim xəyallarım vardı, mənim özüm vardı. Fransa Senatında bugün qondarma Dağlıq Qarabağ Respublikasının tanınması məsələsi müzakirə ediləcək. Oxu24.com xəbər verir ki, bununla bağlı məlumat Türkiyə kütləvi informasiya vasitələrində yer alıb. Məlumatda qondarma rejimin müstəqilliyinin tanınması ilə bağlı müzakirələrdə 5 senatorun fikirlərinin irəli sürüləcəyi öz əksini tapıb. Qeyd edək ki, bir müddət əvvəl Fransa Prezidenti Emmanuel Macron Dağlıq Qarabağın beynəlxalq hüquqa görə Azərbaycan ərazisi olduğunu, heç bir dövlətin buraya müdaxilə etmək haqqının olmadığını dilə gətirib. Hiss edirsiniz ki, dövlət sadəcə yoxdur. Yeni Sabah.az xəbər verir ki, bu sözləri erməni hüquq müdafiəçisi Ağası Yenokyan deyib. O, Ermənistanın başnaziri Nikol Paşinyanın ilk dövrlərinə diqqət çəkərək deyib ki, onun Ermənistanı əvvəlki hakimiyyətlərdən qalan miras idi. Bu mirasla bəzi şeylər etdilər, dolların məzənnəsini saxladılar, mükafatlar payladılar, dolma və barbekü festivalları keçirdilər, Robert Köçəryanı tutdular, Hrayr Tovmasyanı işdən çıxardılar və deyəsən elə bildilər ki, dövlət budur. Başnazir də canlı yayıma çıxdı, ən qürurlu olduğumuzu söyləməyərək dövlətin təqlidini etdi, deyə hüquq müdafiəçisi əlavə edib. Ağası Yenokyanın sözlərinə görə dövlətin yoxluğuna dair ilk şübhələr koronavirus pandemiyası zamanı yarandı. Dövlət hesab etdi ki, vəzifəsi insanları Nikol emalatxanalarında hazırlanan maskaları taxmağa məcbur etmək, Paşinyanı tənqid etməyi və başqa şeyləri qadağan etməkdir. Başnazirin canlı yayımlarında əl yumaq barədə ətraflı təlimat səviyyəsinə düşdü. Sonra müharibə dövründə dövlət hesab etdi ki, vəzifəsi geri çəkilmək, torpaqlardan imtina etməkdir. İndi müharibədən sonra dövlət qaçqınların problemlərini belə həll etmir, yaralı vəlillərlə məşğul olmur. Bütün bunları könüllülərin ixtiyarına verir. Hətta əsirlərin axtarışı və mübadilə variantlarının tapılması prosesini belə tərk etdilər. Heç bir dövlətin olmadığını yaxşı bilən Nikol da artıq efirdə deyil. Əgər dövlət yoxdursa, baş nazirə nə ehtiyac var? Yəqin ki, könüllülərin bir yerə toplanmasının və hər şeydən əvvəl dövlətin qurulmasına başlamasının vaxtı çatıb. Daha sonra şübhəsiz bir dövlətə ehtiyacı olan baş nazir tapılacaq deyə hüquq müdafiəçisi vurğulayıb. Dağlıq Qarabağda 30 il davam edən işğal sona çatıb. Yeni Sabah.az xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. O təəssüflə qeyd edib ki, 10 noyabrda Azərbaycan, Rusiya prezidentləri və Ermənistan başnaziri tərəfindən imzalanan bəyanata baxmayaraq, ATƏT Minsk qrupunun həmsədri olan bəzi ölkələr bu razılaşmadan narahatdırlar. Onların narahatlığının heç bir əhəmiyyəti yoxdur. Türkiyə, Azərbaycan və Rusiya bölgədə sülhün və sabitliyin olması üçün çox ciddi addımlar atıb. Və bugün Qarabağda Azərbaycan bayrağı dalğalanır və bugün səhər saatlarında işğal edilmiş Kəlbəcər azad edildi. Erdoğan qeyd edib ki, dünən Rusiya prezidenti Vladimir Putinlə telefon danışığı zamanı Qarabağda sülhün və sabitliyin möhkəmlənməsi istiqamətində fikir mübadiləsi aparıb. Dünən Rusiya prezidenti Vladimir Putinlə telefon danışığımız baş tutdu. Cənab Putinlə hansı addımları ata biləcəyimizi müzakirə etdik. Putinlə danışıqlardan sonra Rusiya, Türkiyə, Azərbaycan olaraq bu proses üçün
içində bölgəyə sülhü gətirəcək addımları atmış oluruq. Bunu daha da inkişaf etdirmək şansımız da var. Şuşaya yeni yolun çəkilişi artıq başlanmışdır. Sovet vaxtında Şuşaya getmək üçün bir yol var idi. Ağdamdan Xankəndiyə, oradan da Şuşaya. İndi biz Füzuli rayonundan yeni yol çəkirik. Bu yol Xocavənd rayonunun bir hissəsindən keçəcək. Oxu24.com xəbər verir ki, bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev xalqa müraciətində deyib. Göstəriş vermişəm ki, bu tezliklə təmin edilsin. Halbuki bu böyük işdir. Orada yol olmayıb və meşələrin içi ilə yol salınır. Dərələr, təpələr. Çox ağır relyef var orada, amma biz bunu edəcək, deyə prezident əlavə edib. Əməkdar artist Yusif Mustafayev tarixi qələbə münasibəti ilə Azərbaycan xalqını təbrik edib. Yeni Sabah nöqtə azad danışan sənətçi günlərdir sevincinin həddi hüdudu olmadığını deyib. Hər kəs kimi mən də sevinirəm. Necə gündür sevincimin həddi hüdudu yoxdur. Nəhayət ki, haqq qalib gəldi. Eşq olsun rəşadətli ordumuza. Allah hər zaman xalqımızı bax belə sevindirsin. Xalqımızın gözü aydın olsun. Mustafayev erməni faşistlərinin tərk etdikləri kəndləri yaşayış yerlərini yandıraraq yararsız hala salmasına da münasibət bildirib. Ermənilər boşaltmaq məcburiyyətində qaldıqları kəndləri yandırmağa, dağıtmağa başlayıblar. Onların etdiklərinə ad verə bilmirəm. Onlar bir millət, xalq deyil, dünyada bir ünsürdürlər, bütün dünyanı boğaza yığıblar. Ermənilərdə bir sifət var ki, sabah gələcək orada yaşayacaqlar. Elə bil bu şeyləri törədən heç onlar deyildi. Yenə ürəyimizə yol tapacaqlar. Bizim xalqın da ürəyi yumşaqdır, mərhəmətlidir. Həmişə qonaqpərvər, humanist millət olmuşuq. Ona görə də ermənilər hər zaman bizdən istifadə ediblər. Allah özü bizə kömək olsun. Xalqımıza, millətimizə dözüm versin ki, bir dəfəlik bunları rədd eləyək. Rədd olub getsinlər. Bunlar sanki bir bəladırlar. Allah dövlət başçımızı qorusun. O özü ağılla hərəkət edir. Xalqımız da hər zaman ona dəstəkdir. İnşallah bundan sonra hər şey yaxşı olar. Türkiyənin Rusiya Araşdırmaları İnstitutunun rəsmi Twitter səhifəsində Dağlıq Qarabağda ermənilərin yaşadığı bölgəni Rusiyanın idarə edəcəyi barədə məlumat paylaşılıb. AMİP lideri Etibar Məmmədov məsələ ilə bağlı Sfera.az açıqlamasında bildirdi ki, səslənən bu fikirlərin hamısı ehtimaldır. Ehtimal əsasında çox şey deyə bilərlər. Bu barədə hələlik ortada heç bir rəsmi sənəd yoxdur. Hələlik sadəcə atəşkəs haqqında sənəd imzalanıb. Bu bəyannaməyə görə vuruşan tərəflərin təmas xəttinə sülhməramlı Rusiya qüvvələri yeridilir. Həmin bəyannaməyə əsasən Azərbaycanın işğal olunmuş əraziləri erməni silahlı qüvvələrindən təmizlənməlidir. Bu prosesə artıq başlanılıb. Öncə Ağdam, bugün isə Kəlbəcər boşaldıldı. Dekabrın 1-nə kimi isə Laçın Azərbaycana təhvil veriləcək. Bundan sonra isə siyasətçinin fikrincə Azərbaycan, Ermənistan və Rusiya arasında daha dəqiqləşmiş sənədin imzalanacağı güman edilir. Bu sülh müqaviləsinə hazırlıq sənədi də ola bilər. Burada isə atəşkəs bəyannaməsində nəzərdə tutulmayan məsələlər dəqiqləşdirilməlidir. Hazırda bölgədəki məsələlərin tənzimlənməsi barədə ortada konkret sənəd olmadığından bu barədə nəsə demək olmaz. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov brifinqdə açıqlayıb ki, Moskva Dağlıq Qarabağdakı sülhməramlıların sayını artırmaq niyyətində deyil. Baku.vs xəbər verir ki, Peskov yayılan şayələri təkzib edib və bunun həqiqəti əks etdirmədiyini bildirib. Qeyd edək ki, bölgədəki qurumlararası humanitar yardım mərkəzi fəaliyyətini təmin etmək üçün əlavə heyət cəlb edilib. Məlumat üçün Azərbaycan və Rusiya prezidentləri Ermənistan baş naziri tərəfindən imzalanmış birgə bəyanata əsasən Qarabağ münaqişəsi bölgəsində 10 noyabr tarixindən etibarən qüvvəyə minmiş atəşkəsə əməl olunmasına nəzarət məqsədi ilə Rusiyanın 1960 canlı qüvvə, 90 zirehli daşıyıcı texnika, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət sülhməramlı birləşməsi yerləşdirilib. Bununla yanaşı bölgədə 5 humanitar mərkəz yaradılıb.
Müharibənin nəticələri mən deyən kimi oldu. Mən ilk günlərdən deyirdim ki, bu məsələ öz həllini hərbi siyasi yollarla tapmalıdır. Deyirdim ki, biz məsələnin hərbi yollarla həllini hər an dayandıra bilərik və buna hazırıq. Bir şərtlə, Paşinyan şəxsən özü deməlidir ki, nə vaxt o bizim torpaqlarımızdan çıxır. Öhdəlik götürməlidir, tarix verməlidir, deməlidir ki, nə vaxt bizim torpaqlarımızdan çıxır. Bu olan kimi mən bizim hücum əməliyyatlarımızı dayandırıram. Baku.vs xəbər verir ki, bu sözləri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev xalqa müraciəti zamanı deyib. O artıq cəzasını alıb, halbuki o vaxt o 7 şərti bizə irəli sürəndə demişəm. Mənim bir şərtim var, sənin 7 şərtini zibil yeşiyinə atıram, rədd ol. Çıx get torpağımızdan, öz xoşunla çıx get. Əgər qulaq assaydı, bu rəzil vəziyyətə düşməzdi. Müharibənin nəticələri də mən deyən kimi oldu. Biz Cəbrayılı, Füzulini, Zəngilanı, Qubadlını, Murov dağı, Suqovuşanı, Hadrutu, Xocavənd rayonunun böyük hissəsini və Şuşanı hərbi yollarla azad etdik. Döyüş meydanında düşmənin belini qırdıq. Şuşanın azad olunmasından bir gün sonra 70-dən çox kəndin azad edilməsi ilə düşmən diz çöktü. Kapitulyasiya aktına imza atdı. Hələ ki bilmirəm harada. Bunu gizlədirlər. Yəqin ki nə vaxtsa bizə deyəcəklər. Paşinyan, harada imzalamısan sən bu kapitulyasiya aktına? Ancaq məcbur olub bizim şərtlərimizi qəbul edib, deyə ölkə başçısı əlavə edib. Azərbaycanda karantin rejimi sərtləşdirilməlidir. Əks halda qarşısı alınmaz fəsadlarla üzləşəcəyik. Yeni Sabah.az xəbər verir ki, bunu son günlər koronavirusa yoluxma tempində artımla bağlı sualları cavablandıran Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev bildirib. Deputat Madeli.az saytına açıqlamasında deyib ki, hökumət tərəfindən lazımi tədbirlər görülsə də, bütün dünyada, eləcə də Azərbaycanda koronavirus çox şiddətlə artır. Yoluxanlar arasında ölənlərin də sayı durmadan artır. Ona görə hesab edirəm ki, biz təcili şəkildə sərt tədbirlərə keçməliyik. Artıq bu templə davam edərsə dərman qıtlığı yarana bilər. Onsuz da xəstəxanalarda yer qıtlığı var. Həkim və tibb bacılarının enerjisi tükənir. Onlar arasında da yoluxanlar var. Ona görə də Nazirlər Kabineti yanında operativ qərargah bu məsələ üzərində ciddi şəkildə düşünməli və sərt karantin rejiminə keçilməlidir. Əsas diqqət insanlar arasında kontaktların azaldılmasına yönəldilməlidir ki, şəhərdə, küçələrdə İctimai nəqliyyatda az adam olsun. Müəyyən iş yerləri tamamilə bağlamalı, müəyyən iş yerləri növbəli rejimə keçməlidir. Şənbə bazar tətbiq edilən qadağalar 4 günə qaldırıla bilər. SMS icazə formasına yenidən baxmaq olar. 65 yaşdan yuxarı və 18 yaşa qədər şəxslərin 2 həftə ərzində küçəyə çıxmasına qadağa qoya bilərik. Kafe restoranların ictimai yaşə müəssisələrinin iş saatını azaldıb onlayn sifarişləri artırmaq olar. Marketləri onlayn rejimdə xidmət göstərmələri tövsiyə edilə bilər. 2 həftəlik Bakıya giriş-çıxışa qadağan tətbiq etmək olar, ancaq bu yolla virusa yoluxmanı azalda bilərik. Noyabrın 10-da imzalanan 3 tərəfli sazişə əsasən Azərbaycanın işğal altında olan torpaqları qrafika uyğun olaraq geri qaytarılır. Bugün artıq Kəlbəcər rayonu Azərbaycan ordusu tərəfindən təhvil alınıb. Razılaşmaya görə Dağlıq Qarabağın bəzi bölgələrində azərbaycanlılar və ermənilər birlikdə yaşayacaq. Maraqlıdır. Ermənilər törətdikləri bu qədər ağır cinayətlərdən sonra azərbaycanlılarla birgə yaşaya biləcəklərmi? Məsələ ilə bağlı Yeni Sabah.az açıqlama verən sosioloq Ali Məhəmməd Qəşəmoğlu bildirir ki, geopolitik vəziyyətə görə və beynəlxalq ictimaiyyətin tələblərinə uyğun olaraq ermənilərlə bir yerdə yaşamağa məcburuq. Əgər Qərb 1987-ci ildən üzü bəri ermənilərə həmişə dəstək olubsa, deməli bunun arxasında sadə münasibətlər dayanmır. İndiyədək onlara Rusiya tərəfdən də çox böyük dəstək var idi. Amma son 2 ildir ki, Rusiyada gedən proseslər biraz başqa şəkildə davam edir. Bir şey diqqətə çatdırım ki, biz bir yerdə yaşasaq da artıq Sovet dövründəki kimi dost qardaş olmalı deyilik. Daha qabaqki kimi oxumayacağıq ki, Kür Araz, Ararat gözəldir bu həyat. Əvvəllər bizim üçün Gürcü, Ukraynalı kimi erməni də müttəfiq sayılırdı. Amma indi biz bilməliyik ki, bizim qonşumuz bütün dünyanın da etiraf etdiyi kimi psixoloji olaraq xəstədir. Artıq xarici ölkə qəzetlərində də yazılır ki, ermənilərdə sindrom əmələ gəlib. Biz necə ki, psixoloji baxımdan xəstə qapı qonşumuzla ehtiyatlı şəkildə münasibət qururuq, ermənilərlə də elə olmalıdır. Bu başqa cür olsa biz ermənilər dəstək
dəstəkləyənlərə əsas vermiş olacaq və onlar məkirli siyasətlərini yeritməyə başlayacaqlar. Həm söhbətimiz vurğulayıb ki, biz həm də tariximizi ciddi şəkildə öyrənib dünyaya təqdim etməliyik. Alban tarixini dərindən öyrənməliyik. Ümumiyyətlə, indiyədək diqqəti daha çox hərbi sənayenin qurulmasına yönləndirirdiksə, indi tarixi məsələlərə böyük silahımız kimi yanaşmalıyıq. Çünki ermənilər məkirli xalqdır, bizi zəhərləyə də bilərlər. Bunlar biraz fərqli xalqdır, ən az sayılı etnik mənsubiyyətdən tutmuş çox sayılı xalqlara qədər onları hansı ilə müqayisə etsək görərik ki, ermənilər doğrudan da fərqlidir. Çünki onların psixologiyası pozulub, həmişə onun bunun əlində alət olurlar. Mənəviyyatsız qadınlar kimi kimə işi düşür, onlara mehribanlıq edib sevgi göstərirlər. Sonra həmin adamın işi çətinliyə düşəndə arxadan zərbə indirirlər. Biz bunları nəzərə almalıyıq. Sosioloq qeyd edib ki, bir müddətdən sonra ermənilərin öz xoşluqları ilə Azərbaycan torpaqlarından köçü başlayacaq. Bu dəqiqə qərar qəbul etsək də o bizim əleyhimizə işləyəcək. Bəli, birgə yaşamaq psixoloji baxımından çətin olacaq. Ümumiyyətlə bu çətinlik onlar üçün də keçərlidir. Çünki gəlib qapalı bir yerə düşüblər. Biz bunlara xəstə kimi baxacaq, işlərimizi də elə quracaq və onlar orada yaşaya bilməyəcəklər. Çünki onlar qorxaq millətdirlər. Bir çoxu qaçıb Rusiya və digər ölkələrə gedəcək. Ona görə Xankəndinə qayıdıb gəlirlər ki, orada ev eşikləri, mebelləri var, onu satsınlar. Onlar orada ömürlük yaşamaq üçün geri qayıtmırlar, sadəcə işlərini səhmana salmaq istəyirlər. Birazdan orada köç başlayacaq. Elə etməliyik ki, beynəlxalq ictimaiyyətdə elə görünməsin ki, biz onları qovuruq. Qoy hamı görsün ki, onlar çətinə düşən kimi qaçan xalqdırlar. Sadəcə bir müddət tolerantlıq göstərərək yanaşı yaşamağa məhkumuq. Onlar onsuz da çıxıb qaçacaqlar.